Axşamınız xeyir olsun əziz tamaşaçılar. Xoş gördük sizi. Bu bizik verilişi mən Fərqanə Gülağa qızının təqdimatında efirdədir. Yeni evlərinizin qonağıyıq bir-birindən dəyərli insanlarla. Bugünkü verilişimiz çox fərqli və çox maraqlı olacaq. Ona görə maraqlı olacaq ki, bugün çox dəyərli bir sənətkarımızdan danışacağıq. O sözün əsl mənasında böyük sənətkar olub. Oxuduğu mahnılara elə bir möhür vurub ki, bugün də dillər əzbəri idi. O insanın səsində bir nalə var idi, o insanın səsində bir yanğı var idi. Bugün elə bir toy, elə bir tədbir yoxdur ki, orada onun ifaları səslənməsin. Azərbaycan Respublikasının əməkdar artisti Məhəbbət Kazımov yaradıcılığından danışacağıq. Saxtasız dünyasına görə o çox yaşamalı idi. O necə düşməndir, o necə düşmən, ona qələbəmdə qəmlənirəm mən. Yəni, o insanda nə qədər talant var idi. Özümdən dönürəm, ondan dönəndə. Göyün 7-ci qatına qalxırdı bunun səsi. Düşmən, ona qələbəmdə. Respublikamızın xalq artisti, prezident təqaüdçümüz Yasin Qarayev, yazarımız Zahir Abbas və gözəl müğənnimiz, dəyərli müğənnimiz Könül xanım Kərimova, bir çox mahnıların bəstəşisi, gözəl müğənnimiz Cəhbar Musayev buradadır. Xoş gəlmişsiniz əziz qonaqlarım. Könül xanımdan bir gözəl ifa gəlsin və sonra söhbətlərimiz davam edəcək. Buyurun Könül xanım. Mənə biraz ondan danış. Az da olsa yaşat məni. Çox dolmuşam. İçin için biraz ağlat. Boşalt məni. Yaman sıxır həyat məni. Mənə biraz bundan danış. Az da olsa yaşat məni. Çox dolmuşam.
xanım, əziz qonaqlarım, hər birinizi xoş gördük. İnformasiya dəstəyinə görə PostNews AS saytına və infocenter.az saytına öz dərin təşəkkürümü bildirirəm. Verilişimizdə baş verən ən maraqlı xəbərləri, ən eksklüziv yazıları bax elə hər iki saytdan izləyə bilərsiniz. Geyimimə görə Lizi Şarın mağazalar şəbəkəsinə öz dərin təşəkkürümü bildirəcəm. Əlimdəki geyimi Memora Cəm metrosunun yaxınlığındakı mağazadan əldə edə bilərsiniz. Bir daha təşəkkürlər Lizi Şarın mağazalar şəbəkəsi. Qısa bir aradan sonra bir yerdə olacaq. Siz əziz qonaqlarım, Kün xanım istəyərdim söz verək. Kün xanım, Məhəbbət Kazımov kim olub sizin üçün? Digər bax ifaçılardan onu nə ilə fərqlənirdi? Çox sağ olun, təşəkkür edirəm bu elə verilişin, bax bu ərsəyə gəlməsində siz bu verilişi təşkil etdiyinizə görə xüsusilə təşəkkür edirəm. Əlbəttə ki, Məhəbbət Kazımov ilk öncə nəinki mənim üçün, hamımız üçün, bütün hər kəs üçün, bütün xalqımız üçün böyük sənətkar idi ilk öncə. Və bəli, aydın məsələdir ki, mənim də öz yaradıcılığımda əgər o boyda böyük sənətkarla mən bir deyərdim, xırda da olsa bir iş birliyim olubsa, mən bir sənətçi kimi özümü çox xoşbəxt sayıram ki, mən də onun o sənət dünyasında mənim də bir balaca yerim var. Və hər zaman söyləyirəm, Məhəbbət Kazımov mənim üçün çox xüsusi dəyəri olan bir insan olub, xüsusi ayrıca. Və həmişə söyləyirəm ki, sənət ola bilər, yəni sevilə bilərsən, amma hər kəsin bir sənət dünyasında bir dəstəkçisi olur, bir təkan verən, ona yaxın bir insan olur ki, ona böyük təkan olur. Mən ümumiyyətlə musiqi dünyamda mənə çox dəstək olanlar çox olur. Onlardan xüsusilə başlıcası deyərdim Məhəbbət Kazımov. Nəyə görə mən onu xüsusilə vurğulamaq istəyirəm? Məhəbbət Kazımov mənim sənət dünyamda, mənim insanlara tanınmağımda bir könül olaraq, Könül Kərimov olaraq çox böyük dəstək olub. Həddindən artıq. Yəni, tək oxumaqla iş bitmir. Həmişə mənə böyük ürək-dirək verərdi, deyirdim, səhnə arxasında. Yasin müəllim də ona şahiddir. Səhnəyə çıxanda mən çox çəkinmişəm həmişə səhnədən. Həmişə deyərdi ki, ürəkli ol. Səhnəyə çıxırsan, ürəkli ol. Səndən yoxdur, səndən yaxşı oxuyan yoxdur. Təbii ki, amma onları çox böyük dəstək olub. Yəni, bir deyərdim ki, mən duet ortağından əlavə, mən onun, o mənə güc verib həmişə, güc dəstək olub. Mənə, necə deyim, amma heç vaxt da Könül xanım bitirməyib. Heç vaxt da, həmişə hər yerdə bax, hansı bir veriliş olsun, hansı bir tədbir olsun, haçan dəvət etmişik gəlib. Biz bundan öncə də olub. Sağ olsun, bugün Zahir müəllim təşkil eləyib bugün bunları. Çox təşəkkür edirəm Zahir müəllimə. Yəni, mən düzdür, böyük müəllim ustadlarım olur. Nə gözəl ki, getirmirsiniz. Yox, qətiyyən, bu günah olar. Mənim böyük müəllimlərim olub. Yəni, yeri gəldikcə hamısını qeyd eləyəcəm. Amma bütün bunlara baxmayaraq, mənim səhnədə, mənim tanınmağımda Məhəbbət Kazımovun xüsusi rolu olur. Yəni, mən ona görə, mən əvvəl-əvvəl mən ondan oxuyanda belə bir deyim deyilirdi. Məhəbbət Kazımovla oxuyan qızı. Bax, bu söz deyilirdi. Tək dəfələrlə işləyirdi. Və bir an keçdi, bir müddət keçdi. Dedilər ki, Məhəbbət Kazımov və Könül Kərimova. Yəni, mən necə bunu dərk eləməyə bilərəm, mən necə bunu itirmək qeyri-mümkündür, o, yenə deyirəm, günah olar. Ona görə mən həmişə ona minnətdar olmuşam ki, mənim xalqa tanınmağımda Məhəbbət Kazımovun çox böyük dəstəyi, çox böyük rolu olub və ona yenə deyilə ilk öncə Allah o dünyasını versin. Və yaxşı dostu idi, çox yaxşı dostu idi. Və yenə də xüsusilə qeyd eləmək istəyirəm ki, indi veriliş boyu danışacaq. İndi duet oxuyanlar görürəm ki, duet oxuyanlar baxıram ki, elə belə bir-birinə səhnədə istəyir həyatda. O qədər saxtalıq var ki, yəni elə bir ki, sanki nəyinsə xatirinə bunlar birləşib, nəyinsə oxuyub. Amma bizdə belə olmuyor.
Yəni məni səhnəyə elə bir təqdimat edirdi ki, bəlkə də özü yadından çıxardırdı özünü, məni o cür təqdim edirdi. Hərdən çaşırdım, deyirdim doğrudan mən belə çox popüləram, xəbərim yoxdur yəqin. Yəni o cür məni təqdim edirdi. Elə-elə, yəni mən səhnədə bir sözlə onunla olanda mən özümü çox güclü hiss edirdim. Bəli ki, o mənim yanımda var. Təşəkkürümü bildirirəm Kənan xanım. Elə söhbətlərimiz çox olacaq. İstərdim qonaqlarımız da açıqlama gətirsin. Çox dəyərli qonağımız Yasin müəllim. İstərdim fikirlərini bildirsin. Çox sağ olun, təşəkkür edirəm. Mən özümlə gələndə Məhəbbət Kazımova aid olan bir kitabı gətirdim. Bu kitab 2006-cı ildə dərc olunubdur. Burada 100 nəfərin fikri var. Ürək sözləri var Məhəbbət Kazımov haqqında. O 100 nəfərin yüzü də indi vərəqləsəz görərsiniz ki, Azərbaycan mədəniyyətində və incəsənətində, Azərbaycan ədəbiyyatında, Azərbaycan siyasətində, Azərbaycan dövlətçiliyində sözü olan insanlardır, mühürü olan insanlardır. Yəni çox belə deyək ki, təvəzzökarlıqdan uzaq da olsa, lap kiçiyi Yasin Qarayevdir. Burada dünya şöhrətli müğənnilər var, dünya şöhrətli siyasətçilər var, hamısı bəstəkarlar var, hamısı Məhəbbət Kazımov haqqında öz ürək sözlərini deyiblər. Mən Məhəbbət Kazımovu belə deyim, 21-ci əsrin ən xoşbəxt xanəndəsi, müğənnisi sayıram. Mən belə hesab edirəm ki, yəni o 20-ci əsrdə olanları mən görməmişəm. Yəni tarixlərdən, kitablardan oxuyuruq. Xan əmi, Seyid Şunski, Cabbar Qaryağdıoğlu, elə bir ki, Bülbülün xələfi mən sayardım. Yəni şöhrət etibarilə, sevgi etibarilə, məhəbbət qədər 21-ci əsrdə xalq sevgisi, məhəbbəti qazanan ikinci bir adam olmuş. Və bu dediyim insanlarla, indi Könül xanım da təsdiq eləyər, yalanı qoymaz ki, yalan deyim, bizi o insanlarla tanış eləyirdi. Məhəbbətdə elə bir o dostluğa körpü atmaq meyli, dostluğa körpü atan belə bir insan idi. İnsanları birləşdirməyi bacarırdı. Burada böyük bəstəkarlar var. Məsələn, Şəfiqə Axundova ilə dostluğu var idi. Vasif Adgözəlovla, Ramiz Mirişli ilə, hətta iş birlikləri var idi. Mənim yadımdadır ki, Bənövşə dueti elə yarandı. Belə insan idi. Məhəbbət o, yəni bir sənətkar müğənni kimi davranmırdı. Bütün bu dahilər onun dostluq münasibəti var. Bəli, təmiz insan idi. Bilirsiniz, belə deyim də, o el dilində desək biraz yaxşı çıxmaz, maddiyyat dostu deyildi. O qətiyyən elə şeylər fikirləşmirdi. Təmiz insan idi. Ancaq fikir, ancaq kiməsə ki, ancaq sənət fikirləşirdi. Bəli, biz elə bir ki, otururduq çay süfrəsi arxasında söhbət edirdik. Bir məşhur bir insandan söhbət gedirsə, məsələn deyirdi ki, Ramiz Mirişli deyirdi, bu da çağırım da Ramiz dostumuzdur. Bəli. Həqiqətən də olubdu. Zəng edib Ramiz gəlib oturmuşuq. O çay sonra şirin bir söhbətə çevirdi. Sənət söhbətinə. Çay qaldırdığınızı belə bir söhbət var. Kim olursa mən hatırlamıram ki, onu yedizdirib, üçüzdürüb yola salsın. Bəli, çörək verən insan. Belə bir sözü də var ki, deyirdim, çay içək, bəlkə çayın içindən bir çay içək. Belə bir sözü var. Təşəkkürümü bildirirəm. Cəhbar müəllim də fikirlərini bildirsin və Zahir müəllimə söz verəcəyik. Buyurun, Cəhbar müəllim, bir daha xoş gəlmişsiniz. Təşəkkür edirəm bu dəvətinizə görə. Mənim Məhəbbət Kazımov haqqında danışmağım Zahir Abbas qədər, Yasin Qarayev qədər, Könül xanım qədər, o qədər yəni mənim münasibətim olmub. Ancaq bir-birimizlə salam əlikimiz olub, bir-birimizə çox hörmətimiz olub. Vaxtı ilə bizim bir mərhum dostumuz var, o da Allah rəhmət eləsin hər ikisini, Adil Şəmkirli dostumuz var idi, Adil Hacıyev. Adil Hacıyev həmişə mənə deyirdi ki, Məhəbbət Kazımov sənin mahnıları çox sevir. Yəni, sənin yazdığın mahnıları çox istəyir. Ona görə ki, Məhəbbət Kazımovun özündə də bəstəkarlıq var idi. Siz bilirsiniz ki, onun bəzi mahnıları onun özünə aiddir.
Yəni Məhəbbət Kazımov insaniyyətliyindən asılı olmayaraq kimin sənəti yaxşı idisə, o insana çox böyük hürməti var idi. Çox gözəl səs tembiri olan, heç kimin yaddaşından silinməyən çox gözəl səs tembiri olan bir müğənni olub. Çox yanılı səs. Xalqın, Yasin müəllim demiş, yəni xalqın insanı, musiqisini bu qədər sevməsi mən canlı şahid olaraq Məhəbbət Kazımovda gördüm. Danışıblar ki, filan müğənnini belə seviblər, filan məstəkarı xalq belə sevib, filan musiqiçini xalq belə sevib, filan şairi belə sevib. Onları görməmişik də biz. Yasin müəllim ona gözəl vurguladı. Ancaq biz canlı şahidi olduq ki, xalq Məhəbbət Kazımovu nə qədər çox sevir. Mən həmişə bu sözü demişəm və televiziyada da demişəm bu sözü bir neçə dəfə. Həmişə Laçın deyəndə Məhəbbət Kazımov yada düşür. Və Məhəbbət Kazımov deyəndə Laçın yada düşür. Ona görə də Laçınlar çox xoşbəxt bir insandırlar ki, Laçın torpağında Məhəbbət Kazımov kimi bir insan yetişib. Azərbaycan ümumiyyətlə musiqi sevərləri çox xoşbəxtdir ki, musiqi sevərləri buna görə xoşbəxtdir ki və buna görə öyünə bilərlər ki, Məhəbbət Kazımov kimi bir müğənni Azərbaycan yetişdirib, müğənni olub, belə bir müğənni. Mən çox sağdam ki, Məhəbbət Kazımov haqqında çox belə yaxın olmasam da, ancaq onun sənəti haqqında, onun sevilməsi haqqında bu qədər bunu şahid oldum və bilirəm. Sizə təşəkkür edirəm ki, dəvətinizə görə bu ürək sözlərimi bir balaca da olsa, heç olmasa deyə bildim. Əlbəttə, olacaq hələ söhbətlərimiz. Zahir müəllim, bir daha sizə öz təşəkkürümü bildirirəm və xoş gəlmişsiniz. Bugün qonaqlarımız bilirlər, çünki siz onlarla əlaqə saxlamışsınız. Zahir müəllimin bugün burada əməyi böyüdü, çünki o çox istəyirdi. Əslində, biz başqa qonaqlarla başqa bir tam veriliş olacaqdı bugün. Yəni, Zahir müəllim bizim qonağımız olacaqdı. Amma Zahir müəllim desən, kövrəldi yenə. Amma Zahir müəllimə mən öz dərin təşəkkürümü bildirirəm. Bax, bugünə görə, bugünkü axşama görə ki, burada kimlər olsun, kimlərlə bir yerdə olaq. Zahir müəllim, fikirləriniz çox maraqlıdır. Fərqan xanım, mən sizə minnətdaram. Təbii ki, hər bir sənət yoldaşlarımıza minnətdaram. Kövrə xanım, Valeyli xatirlərdən danışdı, Yasin müəllim, Zafar müəllim, onu bilib, mən kövrəldim həqiqədən. Düzdür, mən Kürə xanım qədər Məhəbbət müəllimə, yəni iş birliyim olmayıb, Yasin müəllim qədər olmayıb. Amma yenə də yaxın olmuşuz. 17 illik ömrümün 17 illik o kişi ilə bir yerdə keçirmişəm. Mən onu ən böyük Azərbaycanlı adlandıram, onu görür ki, o vətənini çox sevir. Hər dəfə oturanda deyirdi ki, elə bir ölkə tapın ki, onun adında can sözü var. Hər birimiz bir-birimizə can, hamımız Azərbaycana can. Bu insan həddindən artıq vətənini, torpağını, elini, obasını sevən insan idi. Bu insan dostluqda möhkəm idi. Mən sizi inandırım ki, hətta biraz o mətbuatda belə şeylər vardı, o vaxtlar Könül xanımdan Məhəbbət müəllimə ayrılanda bir mətbuat belə yazırdı, bir mətbuat belə yazırdı. Hətta sizi inandırım ki, Cabbar müəllimdən ilk dua töhətə çıxmışdı, bir balaca dünyam var. Onu qoyub deyirdi ki, səs budur, sənət budur. Yəni, çox sevirdi, heç vaxtı bu insan saxtalığı sevməz. Düşməni olsun, onun əleyhinə kimsə danışır, çıxsınaz dayanır, deyir, mənim yanımda danışmayın. Və yaxud da dostu olsun, amma sənəti olmasın. Onu da tədqiqəndə deyir, axı, niyə yalan danışırsın, bu belə deyil. Mən o vaxtları tələbə gəzlər təşkilatını işləyirdim, məhəbbətlərlə tanış olanda. Təbii ki, hər bir şeyin yaxşısı gözəl. Bizim də biraz o, bəhətən Yasin Məmdən o varı da danışırdıq. Deyirəm ki, Yasin Məmdən nə qədər Hüseyin Arif yeri baz adamı olur ki, Gəncədən o tərəfə keçəndə deyir, salam Azərbaycan. Bu da deyir ki, ondan yetməyib başqa şairlərimizdən gəlib yerlibazlıq. Hər bir şeyin gözəli yaxşıdır. Yerlinin də gözəl olanda, dostun da, qohumun da gözəl olanda daha yaxşı olur. Mən Məhəbbət müəllimdən həmişə qürur hissi duymuşam ki, Sabır müəllim bəhləri geniş qeyd elədi, torpağımın, elimin, obamın, Azərbaycanı qoydum bir qırağa. Balaca bir rayonumun belə böyük bir şəxsiyyəti var. Bu, bütün Azərbaycana Laçını Məhəbbət səsi ilə tanıdı. Səsinə çevirdi. Və Könül xanımın da onunla duetləri bizim üçün Könül xanım bəyəxalı gözəl qeyd elədi. Bunlar nəyinsə xatirində oxumadılar dueti. Sanırım bir-birindən danışdılar. Ramiz Mirişinin Bənövşə bəndə düşər. Hiss edirsən ki, Məhəbbət müəllim bir söz deyib. Könül xanım ona bir cavab verir.
bunların xalq tərəfindən sevilməsində də bir şey deyim ki, xan biraz təvəkkülkarlıq elədi, dedim mən yox, əlbəttə indi olacaq. Mən həqiqətən böyük sənətkarı Köhn xanım. Mən bunların böyüklüyünü bir daha da onda istəyirəm ki, Köhn xanım o vaxtları Sumqayıtda bir Füzulidən olan bir insan toy eləyirdi. Sabah mənim dəvətnamənin arxasında yazmış ki, oxuyur Köhn Kərimova Məhəbbət Kazımov. Yəni ən azı toya kimsə bəhanə eləyib gəlməzsə, bu sənətkarları görmək üçün gəlsin. Sən də o vaxt dəbdə idi. Mən sizə minnətdaram ki, siz böyük sənətkarımızı xatırlayırsınız. Hər birinizə minnətdaram. Zərmən, biz də sizə öz dərin təşəkkürümüzü bildiririk. Təbii ki, bugün onun ruhu şaddır ki, bax, biz bugün burada onu anırıq gözəl insanlarla. Şeir gəlsin sizdən, sonra ifamız gələcək. Bayaq orada gözəl şeirlər var idi. Təbii, mən bir şey qeyd edeyim. Bax, İncə Yasin müəllim, mən həqiqətən ki, o xanım, mən bilməmişim ki, o kitabda jurnalist qeydə almayıbsa, o da ola bilsin ki, yəni yenə deyirəm, o ortalıqda, ortalıq mövqə tutanlardan olub, amma düşünməyiblər ki, Könül xanım həmişə sənətə qiymət verən adamdır, Məhəbbət Məmrəsən. Çox təəssüf ki, sizlə müsahibə almayıb oradan. Mən səmimi deyirəm, istənilən yerdə ya reklam xarakteri olmayıb, işi olmayıb, Könül xanım həmişə varlığı ilə, səsi ilə, nəfəsi ilə, Məhəbbət Məmrəsənin sağlığında da, o haqq dünyasına qoruşanda da onun tərəfini saxlayıb. Heç bir efirdə görsənməyib, mən bunu burada deyirəm, Yasin mənim hamısından daha gözəl bilir. Meşbu hamısı xalq arası, Arda Şağıyev onun qızının toyunu çalıb, pul götürür, bir dostluq. Heç yox, bir, yox, əlbəttə, ancaq o yəni, belə insanların adına təmiz insanı, təmiz dostuydu. Təbii, Məhəbbət müəllimin yanında sonradan bəxtləri Yasin müəllimdən söhbət edirik, Örxan deyir, kim deyir ki, onun tələbəsi olmuşam, kim deyir ki, onunla bir yerdə mənə müəllim nələr edir. Əlbəttə, onun adından çox istifadə edənlər var bugün də. Halbuki mən Məhəbbət müəllimin sağlığında, vallahi onun yanında heç bir tələbə zat görməmişim. Mən ona bir şeir yazmışam, icazənizlə mən buyurun. Onun ölümündən sonra yazmışam. Xoş olardı. Sağlığında salam vermədiklərin, öləndə üstündə yanan oldular. Ömründə üzünü görmədiklərin, sənə laylay deyən anan oldular. Halal qazancına zəhər qatıldı. Sinəndə sönməyən ocaq satıldı. Tələbən tapıldı, yolçun tapıldı, səsləri səsindən yaman oldular. Kiminə dost oldun, kiminə arxa, səsinlə həmişə getdin qabağa, kini küdürəti qoydun qırağa, sənətdə haqqını danan oldular. Qaldırdın gözündə taxta dostları, bıraxdın zamana, vaxta dostları, necə ki, sevməzdin saxta dostları, elə saxtalıqdan yalan oldular. Nədir ki, bu dünya quruza qəfəs, onu anlayarsan bitəndə nəfəs, sağ ikən süfrənə qoymadığın kəs, köynəyindən keçən balan oldular. Oxudun bülbül tək gülü qurutdun, dərdi mənimsədin, qəmi unutdun, izinlə, ruhunla məktəb yaratdın, qarğalar yurt salıb qalan oldular. Haqqını sənətdə danan oldular. Təbii ki, o Məhəbbət müəllimin adından belə götürək də nə isə reklam xatirinə, nə isə reyt xatirinə, nə isə bunlar o mənimsəyən insanlar aiddir. Çünki Yasin müəllim də bilir ki, onun xanım da bilir ki, onun yanında isfatı ya tələbəsi olub, ya onun yolçusu olub. Elə onun ən böyük, belə götürək, durub oturduğu insanlar da bu günləri buradadır, çörək yediyi insanlar da buradadır. Təbii. Mən dediklərim bunlar təbii ki, təsdiq edirəm. Təşəkkürümü bildirəm Zahir müəllim. Çox istəyərdim Cəhbar müəllimdən, Könül xanımdan bir gözəl ifa gəlsin və sonra gözəl söhbətlərimiz davam edəcək. Buyurun.
gideceksin. Belki de sevginden el çekeceksin. Hardasın gelişinle sevindir beni. Bilirim danışsam köreleceksen. Gözünün nurundan sel dökeceksen. Belki de sevginden el çekeceksen. Haradasan gelişinle sevindir beni. Çok gördüm beni. Ayrıldık sen gittin. Dert verdin beni. O kara gözümden doymadım yine. Haradasın gelişinle sevindir beni. Şirin bir sözü de çok gördüm. Ayrıldık sen gittin, dert verdin bana. O kara gözünden doymadım yine. Haradasan gelişinle sevindir beni. Çekeceksen, belki de sevginden el çekeceksen. Haradasan gelişinle sevindir beni. Bilirim danışsam köreleceksen. Gözümün nurundan sel dökeceksen. Belki de sevginden el çekeceksen. Haradasan gelişinle sevindir beni. Haradasan gelişinle sevindir beni. Şükürüm bildirirəm Könül xanım. Bax, maraqlıdır. Hər birinizin cavabı mənim üçün maraqlıdır. Məhbət Kazımov hansı insanları bəyənməzdi? Bax, kimləri özünə yaxın buraxmazdı? Hansı insanları, bax, sevmirdi? Yalan danışan insanları. Yəni, onun xoşuna gəlirdi. Səhv də olsa, doğru da olsa, düzgün etiraf edəsən. Bu, həqiqətən var idi. Çünki özündə də yalan danışmaq yox idi. Həmişə söylüyürəm, bax, dostlar da şahiddir. O deyirdi, deyirdi ki, yəni, səhv də olsa, üzr istəyirəm, kişi sən düzünü etiraf elə ki, belə də səhv elədim. Mən həmişə deyirəm, bacaq var mənimə də deyirəm, Yasin mənimə şahididir. O, nə özü yalan danışırdı, nə də, hə, mümkün deyil, istəyir, sevmirdi, xoşuna gəlmirdi. Bəs ifaçılara baxanda, bax, belə düz insanlar sevirdi, bəs hansı ifaçıları bəyənmirdi? Bax, necür, bax, hansı xarakterə malik ürəksiz olan insanları? Ürəksiz oxuyanları bəyənmirdi, o deyirdi ki, belə ürəkdən ifaçıları çox sevərdi. Yəni, necə deyim, var da süni belə, o sənətə çox böyük dəyər verərdi. Yadıma gəlir ki, bir ilk bizim tanışlığımızda ucarda toydaydıq. Yəni, ilk dəfə idi, bir, başqa bir xanım gətirmişlər. Özü də çox yaxşı mənada kaprizi var idi. Hər oxuyanı bəyənmirdi o. Demişlər, ki, bir xanım oxuyanı lazımdır. Ona, yəni, uşaqlar ansamın özləri biraz narahat olduqlarından ikimizi birdən görmüşlər ki, hansımızı bəyənər ya bəyənməsə. Biri Sumqayıt şəhərindədir, bir də mənə Bakıdan gəlmişdim. Hansı ki, birini istəmişdi.
Qorxularından iki nəfərə demişlər ki, görək hansını bəyənəcək. Məsələn, məclis başladı, biz oxuduq. Mənə elə gəldi ki, o qız bəlkə daha məndən Zilxan oxuyurdu. Həqiqi səhvə etirək. Haradasın, nəyəsə tutmayıb, xoşuna gəlməyib. Yox, oxuyurdu. Mən amma sakit oxuyurdum, orta tempdən oxuyurdum. Təbii ki, biraz həyəcanlıydım. Mənə elə gəlirdi ki, yəqin ki, onu bəyənəcək. Yəni, mən belə düşünmüşdüm. Məclis bitəndən sonra dedi, sən nə qəşə oxuyursan, haralsan, nə tərsən. Mən dedim, belə baxdım, elə bildim ki, bəlkə elə mənə hürmət xatirinə etdir. Hə, xoş getmək üçün deyir. Dedim ki, yox, ey məbəd mənim, mən deyəsən, yaxşı oxumadım, axı mənim səsim. Belə həmişə ki, bir həyəcanlı dedi, yox, belədi, dedi, yox, mən musiqçiyəm, mən qulağım yaxşı işidir mənim. İt dayandım. Həmən anda telefon nömrəmi götürdü, dedi, mən zəng eləyəcəm. Ola bilsin bir yerdə, inşallah bir yerdə işlədik, çalışdıq. Yəqin ki, o xanımda mənə elə gəlir ki, o hansısa nəyəsə, o xarakter olub, nəyəsə bəyənməyib. Dedi ki, yox, dedi yəqin ki, belə insanlar... Sonra bir sonralar dedim, nə yaxşı, axı, mən bilmədim, mən orada neynədim ki, xarikələr yaxıdım. Dedi, yox, sənin səsində sən bilmirsən, sənin səsində elə bir şey var, o dəyir. O səs ki, adama dəyməli, o səs dəyməli adama, belə ilə dəliklə. Dedi ki, bilib, mənə bilmə olur, nə yaxşı. Mən yəni, insan özü-özünü eşitmir, hiss eləmir bəzən. İndi o vaxtı gənc idik, cavan idik. Əlbəttə ki, onun sözü bizə daha önəmli idi belə. Və onda mən başa düşdüm ki, o özü baxmayaraq ki, çox belə ürəkli oxuyan idi. Yəni, səsi maşallah, səs yığıb yoruşdurmaq olmurdu. Bir sözü də qeyd edəyim, həmişə. Bunu Yasin mənim də şahiddir ki, deməli, olurdu da, indi biz insanlıq xəstələnirdik, bir soyuqluyurdu, səsimizdə bir problem yaranırdı. Mən dəhşətə gəlmişəm ki, həmişə məhtər qalırdım ki, biz soyuqlayanda, xəstələnəndə, oxuyanda hiss olunurdu ki, bəli, mən birə səhətimdə problem var. Bu insanda hiss olunmurdu. Yəni, biz bilirdik ki, bu insan biraz soyuqlamışıq da, yenə də həmən oxumağını oxuyurdu. Yasin mənim isə ürəyə doludur. Ömrünün son anlarında Könül xanım daha yaxşı bilər Cəbbar müəllimdə. Müğənnilər adətən bax, mikrofonu belə tuturlar. Ömrünün son anlarında belə tuturdu. 30 il bundan qabaq da mikrofonu belə tuturdu. Aşağıda. Bax, belə oxuyurdu si. Yəni, Allah vergisi idi bunda və belə də deyirlər ki, Allah Taala kimi, hansı bəndəsini çox istəyirsə, ona ali keyfiyyətləri daha çox bəxş edir. Mən hesab edirəm ki, məhəbbət Allah Taalanın sevdiyi bəndələrdən biri idi və ona elə bir səs vermişdi ki, o səs yerə göyə sığmırdı. Nə bilim, Laçın dağları qədər uca idi, nə bilim, o bulaqlarımız kimi şipşirin idi bunun səsi. Bu yerlə göylə əlləşirdi. Göyün 7-ci qatına qalxırdı bunun səsi. Bəlkə də Allah Taala o səsi ona vermişdi ki, ona geçsin, çatsın. Elə məhəbbət də ona çalışırdı ki, o səsi o yaradana çatdırsın. Mənə belə gəlir ki, elə ömrünün son anlarında o səs getdi, çatdı. Allah Taala da o səs ona çatandan sonra apardı öz yanını. Sözdə qüvvət Nadı Bayramın qardaşı Zahid Aparatürşik, bir də Firuz bəli. Tanısanam. Bu Bakıda Şadlıq evlərinin birində məhərrəmli yay idi. Məhəbbət açın deyim ki, latın əlifbasını bir o qədər yaxşı oxuya bilmirdi. Çünki bu kirli əlifbası ilə təhsil almışdı. Mənə dedi ki, dur gəl filan restorana, mən tamam dəşkə muğam yazdıracam. Mən o bütün şiiri onun qulağına arxadan oxumuşam. Cavab mənim, mən o, şiiriyyətin əksəriyyətini mən bunun qulağına oxumuşam, bu oradan ifa eləyir. Firuz mənim Allah şahidir. Yəni, o insanda nə qədər talant var idi. Yəni, biri var qəzəli oxuyarsan, mənimsəyirsən, biz buna şiir formasında demişdik şiirlərin hamısı, səsini də eşitmişdik. Deyirdi ki, mən özümə qapanacam, sən yavaş-yavaş deyəni mən oxuyacam, sənin işin yoxdur. Oh,
heç kəs özüm kimi görəməz məni. Hara çəkirsiniz, hara siz məni. Dərdə dəva deyil bu təsəllilər. Odun çəkdiyini yalnız od bilər. Hardan biləsiniz nə çəkirəm mən. Özümdən oluram ancaq özümdən. Ondan bir cəhət və yana dönəndə. Özümə dönürəm ona dönəndə. Çox sağ olun. Mən vurmaq istəyirəm. Bu mahnı elə belə faylə etmədim. Məhbət Kazımovun çox sevdiyi bir mahnı idi. Çox, yəni təkrar-təkrar dəfələrlə qulaq asırdı və həmçinin Zahir müəllimin də çox sevdiyi bir mahnı. Təşəkkürümü bildirəm. Musiqisi Hikmət Aslanovun, sözləri böyük şairimiz Bəxtiyar Vahabzadənin poemadan götürülmüş sözlərdir. Nə gözəl. Allah səsinizə qüvvət versin. Dəfn mərasimində, yəqin ki, burada olan hər birimiz oradaydıq, mən də oradaydım. Dəfn mərasimində, Könül xanım, yadınızdadır, Zərməm, sizdə böyük bir izdiham var idi. Təktük belə sənətkarlar olur ki, onların bax belə dəfn mərasimi olur.
hörmətli bax bu cür hörmətli sənətkar olmaq üçün, ürvatı olan sənətkar olmaq üçün bax ifaçıya sənətkarı nə lazımdır? Onları bax necə qazanmaq lazımdır? Necə olur bax bunlar hamısı? Elə Məhəbbət Kazımov kimi olmaq lazımdır. Yəni Məhəbbət bir daha onu sübut elədi ki, işi ilə, əməli ilə, həyatda tutduğu yolla dövlətçiliyimizə qarşı bu adam iki nəfər olanda Zahir müəllim onu yaxşı bilir, Könül xanım da bilir. Başqa adam olmurdu heç məclisimizdə. İki adam olanda mən bunu indi laf açıq deyə bilərəm. Ayağa dururdu, deyirdi ki, gəl bu dövlətçiliyimizi qeyd eləyək. Gəl dövlətimizin başında and olsun Allah. Mən belə adam görməmişdim, inan. Yəni, 4-5 adamın içində deyəsən ki, kimə sözünü göstərir. Biz gündə oturub durduğumuz insanlardır. Belə edir, şair, xaiş edəm dur ayağa. Yalnız məhəbbət olmaq lazımdır. Yalnız. O da hər adama xas olunur. O bir idi, oldu elə. Kün xama çox pis təsir eləmişdi. Mən gördüm, çox... Kün xam, neydi bax sizi ona belə bağlayan? Çox ürəkdən... Ağlamaq da ürəkdən idi. Yenə də deyirəm, hər sənətkarın belə dəfn mərasimi olmur. Hər sənətkar üçün gəlib orada belə ağlamırlar. Bax, gözəl qeyd elədiniz ki, bu hisslər tək məndə deyildi. Mən gördüm orada. Siz gördünüz nə boyu da istiham var idi. Gördüm. O Cəpar məndə əvvəlcədən çox gözəl qeyd elədi ki... Deyilənə görə üzr istəyirəm, Kiyoxan. Deyilənə görə Məmməd Bağırzadən bax belə böyük bir istiham olub, onun dəfn mərasimində orada danışırdılar. Ola bilər. Yəni, bu bir dəhşət idi. Yəni, biz hətta ora insanların... İnsanın çoxluğundan insanlardan biz güclə getdik, çatdıq önə. Yəni, bəhşət idi bu bir ölkə, nə bilim, ora artıq yollar bağlanırdı, ora nə maşın keçə bilirdi, yəni təbii belə alınmışdı. Yəni, heç kəs yolu bağlamamışdı, sadəcə insanların çoxluğundan. Demək ki, Yasin mənim çox düzgün qeyd elədi, Məhəbbət Kazımov olmaq lazım idi. Yəni, bu sevgi təbii gələn bir sevgidir. Xalqın içindən gələn, yəni mən də bir xalqın nümayəndəsi idim. Təbii ki, itirmək çox təsir edirdi. Həm də ki, bayaq da dedim, bizim dostluğumuzda hər şey saf idi. Yəni, həqiqi dost idik. Yəni, belə bizim nəyinsə xatirinə biz dost olmamışdıq ki, yəni. Ona görə də itirəndə də çox təsir edirdi. Ona yaxın olmayan insanlar da, Cəhbar müəllimdə. Bəli, görürsünüz, yaxın olmayan insanlar və mən sənətdə çox insanlar gördüm. O gənclərimizi gördüm. Babək, ehtiram. Necə ağlayırdılar? İnsan belə... Dəhşətə gəldim mən ki... Ona yaxın olmayan insanlardır ya. İnsan özündən asılı olmayaraq, gözündən yaş gəlirdi. Mən hətta onlara təşəkkür elədim ki, bu sevgi sizdə, qəlbinizdə nə boyda yer alıbmış. Yəni, mən orada gördüm onu təkrar. Orada, təbii, insan orada şahid oldu. Manaf Ağayev sonradan çox idi orada. Belə, heç mən ağlamayan insan görmədim, inanmıyorum. Ağlayanlar da ürəklə ağlayırdılar. Cəhbar müəllim, bax, illərdir bax, sənətdəsiz. Bax, elə sualımıza qüvvət olaraq. Fikirləriniz çox maraqlıdır. Özü bu aləmdəsiz. Bilirsiniz də, yaxşı da var, pis də var, səmimilik də var, saxtalıq da var. Bax, necə qazanmaq lazım bax, bunları ki, bax, belə sənətkar olasın? Heç sadəcə... olmasa sən dünyanı dəyişəndə sənin üçün bir gözündən yaş gələn təktük yox. Heç olmasa bir yüzlərlə insan olsun. Əvvəla... Məhəbbət Kazımov heç kimin fikirləşmədiyi, heç kimin ağlına gəlməyən bir vaxtda və şəraitdə rəhmətə getdi. Yəni, heç kim, yəni bizim belə fikirləşirdik ki, Məhəbbət Kazımov bulaq suyu içib, dağ havası udub, o insan çox yaşamalıdır. Yəni, onun elədiyi hərəkətlərə görə, onun elədiyi o dostluq, gözəl dostluqlara görə, saxtasız dünyasına görə o çox yaşamalıydı. Və birdən-birə bu xəbəri eşitmək gözlənilməz oldu. Heç xəstə yatmadı. Çox yatmadı ki xəstə. Bəli, çox, məsələn, onun demək olar ki, məhəbbət dünyasına görə çox az yaşadı məhəbbət. Yəni, məhəbbət nələrsə oxuyacaq idi. Məhəbbət nələrsə öz yazdığı mahnıları bəlkə də oxuyacaq idi. Təbii. Məhəbbət Kazımov olmaq üçün Yasin Qarayev yaxşı dedi və həyatda elə yaşamaq lazımdır ki
O bunu qəsdən eləmirdi. O belə doğulmuşdu. Əlbəttə o onun belə doğulmuşdu ki, mərd yaşasın. Kişi kimi o mərd yaranmışdı. Mən Könül xanımla o qədər söhbət eləmişəm onun keçdiyi yollar haqqında. Könül xanım mənə dəfələrlə deyib ki, Məhəbbət Kazımov yalanı sevməzdi. Məhəbbət Kazımov yıxılana balta çalanın özün baltalayardı ki, yıxılana balta çalmaq olmaz heç vaxtı. Məhəbbət Kazımov insan o etika necə olmalıdırsa onu çox gözəl qoruyub saxlayıb. Yəni o bir balaca o dağ havasında da olmuş olsa, yəni Niyaməddinin bir sənə sözü var, deyir ki, təbiəti gözəl olan yerin insanları heç vaxt pis ola bilməz. Bu mümkün olan şey deyil. Gözəl sözdür. Çox gözəl sözdür. Hə, o mənim qulağımda, yaddaşımda qalıb ki, yəni dağ havası, bulaq suyu içən insanların içində saxtakarlıq çox az-az ola bilər. Məhəbbət Kazımov o insanlardan idi ki, o çox gözəl həm tərbiyə almışdı, həm gözəl yaşamışdı, həm Niyaməddi demişkən, dağı, havası, bulağı, suyu təmiz olan yerdən qidalanmışdı. Ona görə də onun daxili ürəyi həmişə təmiz olub. Ona görə də orada gördüyü o mərasimdə, yəni ki, insanlar ağlayırdı, o da təbii idi. Yəni ki, insan suyunu necə ağlaya bilər? Yox, mən özüm gözümün şahidi olmuşam, ona görə təbii ki. Bəli, çox insanlar orada dəvət olunmur və Laçın cəmatı nə qədər çox sevinmiş bu insanı. Təbii. Xatırladım ki, mənim evdə ailə üzvlərimə, yəni qohum əqrəbələrə bu dəhşət idi, bir olmuş bir şey deyirəm sizə. Tanınmayan insanlar haradansa telefon nömrələrini tapıb zəng edirlər ki, biz dəfn mərasimində iştirak etmək istəyirik. Hara gələk? Yəni mənə görə biz tərəfə zəng vurur. Belə şey mən heç vaxt inanıram əlbəttə. Buyurun Zahir müəllim. Demək, günlərin bir günləri bizim bir dostumuz vardı. Bunu vəzifədən çıxartmışlar Zabar mənim. Mənə zəng elədi ki, gəl gedək onu götürək. Hər gün gəlir adət üzrə saat 11-ə gedirik, zəng eləyib, içini götürürük, gedirik. Təbii ki, yemək, içmək, demək, gülmək. Bir günə qaydanda dedim ki, Azmov, mən də ona dayı deyirdim. Dedim, dayı, bu heç vəzifədə olanda bu bir dəfə biz axtarmadı axı. Dedi ki, Zahir, insanı yıxılanda axtarmaq lazımdır. Dedi, mən bunu eləmirəm ki, mənə nəyisə eləyək. Bu artıq dolan olub da buna. Bir dəfə də Sumqayıtda toydan gəldi. Yasin müəllimlə biz zeytun doğdurmuşduq, gəldi, bəs kövrəldi, dedi ki, nə olur, dedi ki, Məmməd Bağır gedir. Dedi, necə gedir? Onların kitabda da var, elə bir qucaqlaşıb şəkil çəkdirdilər. Deyir ki, toy yəsi dirəndi ki, Məmməd Bağır dur oxu, deyir ki, o da məhəbbətə möhbət deyirdi, deyir ki, möhbət halım yoxdur. Bu xəstəlik o xəstəlikdən deyil. O xəstəlik nə etsə məhəbbətə demişdi, inandım sizi, bəlkə bir saat danışdı Məmməd Bağırın sənətindən başladı ağlamağa. Həssas insan idi, ağlamağa. Çox həddindən artıb. O saat gözlərdə. Və təbii ki, o insanların heç birisini ora heç kim çağırmamışdı, bəli, Yasin mən bax o şəkildi. O insanların heç birini ora heç kim dəvət eləməmişdi, hamı içindən gəlirdi, təbii sevgi idi. Bu da insan görünür ki, Məhəbbət müəllimi xalq özününkilərdən, bəlkə də qohumlarından daha çox sevdi. Yəni onsuz da qohumları onu çox sevirdi. Xalqın istəyi bir daha sübut elədi ki, məhəbbət xalqmandır. Yəni, güzel. Təşəkkürümü bildirəm, Zahir müəllim. Məhəbbət Kazımovun dünyanın hər yanında çoxlu dostları var idi, onu istəyənlər var idi. Türkiyədə, İranda, Rusiyanın müxtəlif şəhərlərində, başqa-başqa xarici ölkələrdə məhəbbət sənətinə hörmət edən, məhəbbətin sənəti qarşısında baş əyən insanları mən görmüşəm. Bax, bu kitabın müəllifi Elnur Baxış, özü də qaçqındır, Gəncədə yaşayır. Çox təmənnasız, hətta Məhəbbət Kazımov bu kitabı görməyib. Məhəbbətin il dönümünə bu kitabı hazırladı, həsr elədi, gətirdi, verdi. Və mən də bu kitabı götürdüm, Məhəbbətin başqa digər bir dostu, Tehran şəhərində yaşayır, o Qəzəlxandır. Özünün çoxlu şeir, qəzəl kitabları var, vəzifə adamıdır. Apardım, Tehranda verdim ona. Çox oxudu, məmnun oldu. Dedi, olarmı mən bu kitabı fars dilində nəşr elətdirim? İndi bu yaxından mənə zəng eləyib. İbadi, Seyid İbadi adında bir dostumuzdur, Məhəbbətin yaxın dostudur. Mahmud İbadi o günləri mənə göndəribdi WhatsApp-la. Şəklini, burada Məhəbbətin şəklidir,
arxada öz şəkildədir. Amma Elnur Baxış yazıbdı da, toplayıbdı bu kitabı. Fars dilində çox böyük nəşrlə. Mən buradan məhəbbət dostlarının hamısını salamlayıram. Onlar yəqin ki baxırlar bu verilişə, mütləq izləyirlər sizin verilişləri. Təşəkkürümü bildirirəm Yasin müəllim. Efir saatımız artıq sona doğru gəlib yaxınlaşır. Mənim də təşəkkürlərim var. Verilişimizin informasiya dəstəyinə görə PostNews az saytına və infocenter.az saytına özlərin təşəkkürümü bildirirəm. Verilişimizdə baş verən ən maraqlı xəbərləri bax elə hər iki saytdan izləyə bilərsiniz. Fuad Mədətova və Nicat Əlibəliyə özlərin təşəkkürümü bildirirəm. Geyimimə görə Liza Şarın mağazalar şəbəkəsinə dərin təşəkkürüm olacaq. Bir daha təşəkkürlər. Künün xanımdan bir gözəl ifa gəlsin və sonra Məhbət Kazımov bilirsiniz nə qədər ciddi insan olsa da onun təbii ki maraqlı xatirələri, əhvalatları olub. Hər birinizdən onun haqqında bax bu maraqlı xatirələrindən istəyəcəm. Künün xanım, buyurun. Bilmədən qəfil aramızda əsdi bir külək bilmədik kim oldu tərk edib gedən yazımız beləymiş biləydin gərək bir sevgi yaşadın həsrət bilmədən qəfil aramızda əsdi bir külək Bilmədik kim oldu, tərk edib gedən Yazımız beləymiş, biləydim gərək Yollar bizi ayrı saldı, neyləsin ürək Bunca sevgi bir oyunmuş, oynadı fələk İndi çox uzaqsan, sənə yetməyir əlim Sənsiz yaşamaq çətinmiş, biləydim gərək Yollar bizi ayrı saldı, neyləsin ürək Bunca sevgi yalanmış, oynadı fələk İndi çox uzaqsam, sənə yetməyir əlim Sənsiz yaşamaq çətinmiş, biləydim gərək Ayrılık asanmış, boğuşmak çetin O ilk görüşümüz hatirimdedir Ne baksa çatar mı sonu həsrətim Senin məhəbbətin yüreğimdedir Ayrılık asanmış, boğuşmak çetin O ilk görüşümüz Xatirimdədir Nə baxsa çatar mı Son həsrətim Sənin məhəbbətim Ürəyimdədir Yollar bizi ayrı saldı Neyləsin ürək Bunca sevgi bir oyunmuş Oynadı fələk İndi çox uzaqsan Sənə yetməyir əlim Sənsiz yaşamaq çətinmiş Biləydim gərək Yollar bizi ayrı saldı Neyləsin ürək Bunca sevgi yaşamaq
uzaksan sənə yetməyim dənim. Sənsiz yaşamaq çətinmiş biləydim gərək. Sənsiz yaşamaq çətinmiş biləydim gərək. Təşəkkürüm bildirirəm. Çok təbii ki, həqiqətən bu gün onun ruhu şaddı ki, mahnı insanı necə ifa insanı aparırdı, necə toxunurdu bu ifa ilə insana. Musiqisi bir gənc sənətçi var, bəstəkardır, həm özü xanəndəlik sinifini bitirib, Rubail Əzimov. Mən təşəkkür edirəm həm sözləri, həm özünü. İnanırsınız, ən çox maraqlısı o idi ki, bu mahnı o dönəmdə yazıldı. Hmm. Yəni, istər-istəməz hər kəs Məhbət Kazımovun ölümü ilə əlaqələndirdi bu mahnı. Amma yəni, o bilmədən özü təsadüfən yazmışdı və belə də... Təşəkkürüm bildirəm. Qanda Əhmətliyin də ifasında belə bir mahnı var idi. Axırıncı, biz daha doğrusu bir yerdə yaradıcılığımızdan eləmişdik onu. 5-də 5 verilişində baxdım, dedilər ki, Könxan, siz mahnının xəbəriniz var, siz də belə çaş qaldınız belə. Çünki o ölümünə yaxın yazmışdı o mahnını. Hı-hı. Mən sizi inandırım ki, bəlkə də elə bir ki, o mahnı ilə bu mahnı yan-yana qoyanda elə bilsin, bir-birlərinə cavab verirlər. O, mən səni sevən gündən, axırıncı mahnısıdır, rəhmət deyim. Çox hər kişi gözəl musiqidir. Zəhər müəllim, Məhəbbət müəllimlə bağlı bəlkə bir maraqlı bizə xatirə danışasınız. Bax, bir gözəl bir əhvalat danışasınız. Təbii ki, o bu gün ölməyib, o bu gün yaşayır. Həqiqətən, o, bu böyük sənətkarımız. Mən ömrümün onlarla olanda ən yaxşı vaxtlarını Yasin müəllimlə, Məhəbbət müəllimlə bir yerdə olanda təbii ki, Yasin müəllim harada varsa orada gülüş var. Məhəbbət müəllimdə də dərin, həqiqətən gizli bir yumor hissi var idi. O nə qədər ciddi, həqiqətən bayaq dediyim kimi, nə qədər ciddi insan olsa da... Efirdən zaten belə çox əsəbi, belə zəhəm vahiməli adam kimi, amma həyatda çox zarafatçıdır idi. Zarafat da qədərində də təbii ki o... Təbii ki, baxırdı kiminlə zarafat edirdi. Günlərin bir günlər, Köy xan, bu Şəkil restoranda çörək yeyirik Məhəbbət müəllimlə. Məhəbbət müəllim durdu, getdi əlin yumağı. Bir adam yaxınlaşdı ki, qardaş, sən onunla bağışdı, o Məhəbbət Kazımov deyil. Dedim ki, hə, dedi, bəs elə mən onu axtardım. Dedim, siz kimsiniz? Dedi, bəs Rusiyada yaşayıram, Şəkidənəm, kiçik dəhnədən. Orada da böyük dəhnədən böyük kətdi, 11 min əhalisi var. Dedi, bəs gəlmişdim burada Səbuy studiyasına. Ki, Məhəbbət müəllimin telefon nömrəsini öyrənəm. Orada da baxdım ki, müdürün qəbulunda çoxdur adam. Gəldi burada çörək yeyəm, qaydam, hacının yanına getmək istəyirmiş. Dedim ki, nədir? Dedi, bəs xeyir işimiz var, görəm neçəyə gedər. Mən düzü belə bildim ki, yəni belə olmazdı, qəbristanın adamından toy danışa. Dedim, nə bilim, 9 min əzadar bəlkə də, biraz aşağısı da yeri var. Dedi ki, xayiş edəm, ona deyim, biz yaxınlaşaq ona. Budu gəldi, dedim, bəs dayı belə-belə, dedi ki, dini gəlsin. Gəldi, dedi ki, bəs Məhəbbət müəllim, qardaş dedi, 9 minə bir aşağı yeri var, behi verim. Elə biz səni ilə axtardıq, burada tapışıq. Dedi ki, nə könlü nə kesir, dedi, 8-ə yeri var. Bəlkə də iş Məhəbbət tap desə ki, Məhəbbət müəllim, sənə 6 min verim, ona da gedəcəkdir. Bu, mən 9 deyimkən, belə bilmişəm təsadüfə. Dedi ki, hər neyinə yolar. Bu çıxartdı 500, stolun üstə bir qoydu, yazdı telefon nömrəsini götürdü. Dedi ki, Məhəbbət müəllim, xaricdən bunun içində bizə də bir aparıcı gətirdə, tanımış aparıcı. Dedi ki, olar. Şair Zahir Abbas gətirsəm olar, o da qayıt dedi ki, gələr o. Dedi, çalışaram gətirəm, mən də yanında oturmuşam. Dedi, bu puldan bir 2000-li verərəm Zahirə. Nəysə, vaxt vədə çatdı, dedi ki, da Zahir, yazdırmışam adım, gerək toya. Dedim, ay day, axı mən bu toy repertuarını bilmirəm, həqiqədən mən onu aparamıyorum, onu aparanlara böyük hörmətim var. Xüsusi şeylər olmalıdır, bəyə gəlinir adam. Dedi ki, narahat olma, bir yerdə yola verəcək. Heç səhər tezdən də çatdıq kiçik dəhniyə, bizə süfrəzad quruldu yemək. Mən əsirəm ki, yerimdə Allah məclisin nətər aparacam. Heç abur mənim, başladı məclis. Məclis başlayanda, indi mən bir-iki dənə şey deyidim, axtalan gətirə bilmirəm. Məhəbbət yerindən qalxdı, əli ilə, qol ilə, bəyimizə alqışlayın, gəlinimizə alqışlayın, məni vəziyyətdən çıxardı da. Nəysə, toyu pis yaxşı yola verdik. Bu götürər. Qız oxuyanına deyər ki, valla canım üçün bu bir cəməlli adam idi, bunun dili bozbaşa dəydisə, bu pul davası eləyəcək mən. Gəl bu pulu verim sənə, bunun pulundan kəsəcəm. Heç indi yolda deyir ki, bunu Tofiqə verirəm, bu müzikantana. Qayt deyir ki, əbac olalım, 500 də sən qocibinə. Dedim, bunu 500 nə deyəm, mən 2000-ə danışmam. Sən qayt deyir ki, sən toy aparmısa.
Dedi Zahir. Mən dost orada demişdim. Ne kadar teşekkür ederim. Ama hakikaten dedi ki Zahir sen mənə pul verməsən ki mən səni özgə edirəm. Köy xanım. Ola bilməz ki toyda bax neysə bir başınıza gələn bir maraqlı bax neyse olmasın və yaxud bir hansısa bir bölgəyə gedəndə. Köhnə xanım yadından çıxır. Deməli masallıda toydayıq. İki toy olmalıdır. Deməli orada da saat 1-də başlayır gecə səhərə qədər. Birini eləmişik. Oradan da getmişik ikinci toya. Yatmamışıq da və sonra yadınızdadırsa o maşın şovda Könül xanım maşınıdır. Maşın axırıncı iki nəfər qalanda hamıya elan elədim Könül aparacaq. Dedilər niyə dedim o öyrəkib yatmamazdır. 100% aparacaq. İndi ikinci gündür onlar fədaya da yoxsu gəlir. Bunda yoxsu gəlir. Gəlir nə bilir qağa. Bu bəy getməyəcək gəlinin yanına dedim ki, dedim məhəbbətə deyim. Dedim məhəbbət, uşaqlar yoruluqlar. Baxdı ansambla, onlar da bilirlər. Dur gedəyim anısını başladı çalmağa. Orada da 5-6 nəfər adam qalıb bəylə. Onlar elə bir ki, yormaq istəyirlər bu musiqiçiləri. Gəldi, dur gedək, girdi oğlanın qoluna, dur gedək, gündüzdən də görmüşük, orada bir otaqdır, gəlini gətirib salıblar ora. Düz ora qədər mikrofonla oxuyur, dur gedək, getdi qapını açdı, oğlanı saldı içəri, qapını bağladı, gəldi, gəldi. Bir də görür ki, bəy gəlirdi, aş oraya, oraya gidiyor. Belə bir anı. Yadıma düşdü, toy da qutardı ondan da. Yani yerini görmüşdü de, bəy hara gitməlidir belə. Mənsə çox zarafatlar edirdim və bəlkə də yeganə mən idim ki, mənim zarafatımdan incimirdi. Doğrudan. Qət incimirdi. Biraz da ciddi eləyirdim, xətirə dəyəcək dərəcədə eləyirdim. Amma qət incimirdi deyib gülürdü. Ki, mənim başıma belə oynaşdı, belə oynaşdı. Təşəkkür edirəm. Deməli, günlərin bir günü, mən ona deyirəm ki, sən Rəşidi də öyrətkən, qoy futbola baxsın. Futbol yaxşı idman növüdür. İdmanın oğludur, idmanın şahıdır. Qoy baxsın, dedi, hə, yaxşı. Haçandı mənə deyir, mən deyirəm, bugün futbol var. Oğlunla otururlar, deyir, Rəşid, sən hansı komandanı götürsən, deyir, məsələn, o qara giyimlər. Deyir, mən bu göyləri götürürəm. Mənə zəng edir. Deyir, onun komandası. Deyir, nədən mərk gəliblər? Kimin komandası vursa, belə tıqqa vuracaq. Bilir, səhərdən deyir, iki dənə deyir, vurmuşam deyir. Burası ağrıyıb uşağı. Boşum, mənə zəng elədi. Ki, bugün futbol var. Dedim, hə, bilirəm, var. Saat, dedi, başlayıb, açdım, baxdım. Barcelona ilə oynayır İspaniya komandasıdır. Dedi, hansını götürürsən? Dedim, sən hansını götürürsən? Deməli, o birisi komanda artıq iki dənə top vurubdur. Oyun başlayıb. Mən dedim, Barcelona'nı götürürəm də, o birisi, o uduzanı götürürəm. Dedi ki, iki dənə deyir vurmuşam Rəşidə. İndi sənə də var. Nədən oynayırıq? Dedim, nədən deyirsən? Dedi, bir qonaqlıqdan. Dedi, sən öl. Dedim, sən öl, ne deyirəm? Qonaqlıq kim udursa verəcək. Dedi, başımızın dəstəsini, dedim, yaxşı. Bu oyunda dünən olub, bu oyun təkrarı gedir. Barcelona 4 dənə vurub ona. 4 dənə vurub, mən bunu bilirəm. Bilirəm. Ha, bu 2 dənə topa Allahım. 4-ü dedim, yaxşı. Oyun getdi indi, 4-ünü Barcelona belə. Ay, nə tər adam, sənin bəxtin burada da gətirir. Səhər yığ da uşaqlarım bu. Afik ilə hamısına zəng eləmişəm, bir hamı yığışıb, bir 15 nəfər adamdır, gələn deyir, nə məsələ, deyir, futbolda məşq gəlmişik. Afik də futbol, balişkidə axır, dedi ki, kim oynuyordu, deyirəm, Barcelona. Deyir, sıra gün olub, gedirdi. Haberə zarafatlarımız olur. Təşəkkürümü bildirirəm, hər birinizə özlərini təşəkkürümü bildirirəm, xüsusilə Zahir müəllimə, Zahir müəllim. Həqiqətən var olun ki, bax, bugün təşkil elədiyinizə görə. Deyim ki, ancaq biz telefonla danışmışıq. Mən bugün xəbərim yoxdur içindən ki, necə olacaq. Hətta Zahir müəllim dünən mənə deyir, necə çətindir? Dürəm, görsün Zahir müəllim, bir çəkiliş necə çətinliklə ərsəyə gəlir. Cəbbar müəllimə öz dəyərini təşəkkürümü bildirirəm. Yasin müəllimə, Könül xanıma, geyinmə görə Lezi Şarın Mağazlar şəbəkəsinə öz dəyərini təşəkkürümü bildirəcəm. Əynimdəki geyimi Memar Əcəmi metrosunun yaxınlığındakı mağazadan əldə edə bilərsiniz. İnformasiya dəstəyinə görə Post News az saytına və infocenter.az saytına
təşəkkürüm olacaq. Verilişimizdə baş verən ən maraqlı xəbərləri bax elə hər iki saytdan izləyə bilərsiniz. Məhəbbət müəllim həqiqətən böyük insan idi, böyük sənətkar idi. Onun simasında bir kişi şivəsi var idi, onun simasında bir kişi siması var idi. Nə deyə bilərik ki, təbii ki, bugün onun ruhu şaddır ki, biz bunu bax, onu bugün bir yerdə andıq. Allah rəhmət eləsin, qəbri nurla dolsun. Verilişimizin qonaqları isə bəstəkarımız, gözəl mahnıların bəstəkarı Cabbar Musayev, Respublikamızın xalq artisti, prezident təqaüdçüsü Yasin Qarayev, gözəl müğənnimiz, hamımızın sevimlisi ifaları ilə, bax, Məhəbbət müəllim demişkən, ifaları ilə insana toxunan Könül xanım Kərimova və yazarımız Zahir Abbas idi. Sizinlə isə mən Fərqanə Gülağ qızı idi. Sağ olun, salamat qalın. İnşallah ki, gələn həftə sağlıq olsa, bir yerdə olacaq. Güneş gülsün gözümde, bir sevinç tapın.